Dayımın babası çıxmışdı, day dərmanla kömək eləmirmiş. Gedib həkimə, həkim deyib ki, vsyo, başqa variant yoxdur, operasiyalıqdır. Qəşəng bunu uzadıblar. Bu da qandan, zaddan dəhşət qorxan adam. Hər şeyi hazırlayıblar. Həkim buna gəlib yaxınlaşıb, riski qayıdıb həkimə ki, həkim, qurba olum, elə bil öz götündür. Sen çıka istəyirsiniz? Festivaler. Mənə soruşan olsa bir saata qayıdım. Saat 12'də Markom'la mitingimiz var ha. Bunu da bir gün iştahatıdaylar, et öyle. Hele o gün də ərəblər oturmuşdu maşına. Maraqlı deyil. Qabaqda saxlayın. 9 dəqiqə qayıdıram. Yaxşı? Maraqlı da. Maraqlı da. Yox bir. Gladiolus. Salam, buyurun. Həmidə xanımı çağıra bilərsiniz. Deyim kim gəlib? Deyim pozitiv enerji gəlib. Oo, Adil bəy. Nə əcəb sizdən. Xoş gördük. Gəldim deyim ki, mən sizi kofeyə dəvət eləməklə namusunuza toxunmayacaqdım. Ərinizin olmağı gözümə soxmaya bilərdiniz. İkimiz də gözəl bilirik ki, sizin məqsədiniz təkcə kofe içmək deyildi. Mənim məqsədim heç sizinlə yatmaq da deyildi. Amma yenə də sizə ailə saadəti arzulayıram. Və mən əminəm ki, siz ərinizlə sevişəndə heç tərləmirsiniz də. Getdik. O düzdür ki, taksistlərə kluba apardığı hər ərəbə görə 20 manat pul verirlər. Ha, var elələr. Necə bəyəm? Heç. O dəfə şəhərdəyəm. Yaxınlaşdım taksilərə, gördülər ərəb deyiləm, aparmadılar. Var elə bir şey. Amma ərəblərdən də şikayət edənlər çoxdur. Niyə şikayət edirlər? Ölkə pul gəlir də. Taksisti qazanır, oteli qazanır, restoranı qazanır, marketi qazanır. Fahişəsi də evə pul aparır, baş tutanır da. Bir də o Targovda qızlarımızın özünü açıq-aşkar satmaq olmuyor. Elə həyatda hər şey pulla ala bilməyiz. Elə mən də onu deyirəm də. Keçən dəfə ərəblər oturub bura. Maraqlı deyil. Bağışlayın, bir dənə bizim şəklimizi çəkə bilərsiniz? Yox. Salam Adil bəy, səhv Eltondan gündə 20 manatdan pul yığırıq. Mənim Eltondan zəhləm gedir, ona görə pul zad verməyəcəm. Deyərsin mənim stoluma tort zad qoymasın. Bugündən Mr. Paul Wilson bizim şirkətdə xarici ekspert kimi çalışacaq, öz məsləhətlərini verəcək. Mr. Wilson Avropanın və USA-ın bir çox reklam şirkətlərində çalışıb. Çox böyük eksperiensi var. Bizim şirkətimizin marketinq şöbəsinin belə bir şəxsə həqiqətən ehtiyacı var idi. Welcome on board, Mr. Wilson. Thank you. We are glad to see you here, Mr. Wilson. Welcome to Azərbaycan. Adada qurdaz idi, biri də gəmi ilə gəldi. Sorry, üzr istəyirəm, necə? Başa düşmədim. Deyirəm nə yaxşı eləmişsiniz, nə də düz.
Mən indi sizə başa salım hər şey necə olacaq. Bu xarici ekspert qardaşımızı dəvət eləmişsiniz. Əlbəttə ki, ona maaşı dollarla verəcəksiniz. Ən az 10.000 dollar. Onu Bakının 5 ulduzlu otellərinin birində və yaxud da ki, xaricilər üçün nəzərdə tutulmuş şəhərcikdə yerləşdirəcəksiniz. Yeyib içmək pulunu, uşaqlarının təhsil haqqını, həftədə bir dəfə vətəninə gedib qayıtmaq xərclərini ödəyəcəksiniz. Adil, yaxşı. O isə öz növbəsində Azərbaycan yumorunu və mənşətini bilmədən Avropa sayağı ideyalar təqdim edəcək. Siz də əlbəttə bəhbəhlə o ideyaları bəyənəcəksiniz. Və həmin ideyalara əlbəttə ki, xaricdə olan produkşonların birində reklam çəkiləcək. Büdcəsi də ən azı 100.000. Onlar da rəngli və işıqlı reklam çəkib verəcəklər əli bizə. Bizim müştərilər də reklama baxıb, rəngli paltarlı, evdə ayaqqabı ilə gəzən həmin o personajları özü ilə proyeksiya edə bilməyib, məhsulumuza heç cür doğmalıq hiss etməyəcəklər. Bir müddət keçəcək, ekspert qardaşımızın müqaviləsi bitəcək və o dönəcək vətəninə. Ondan sonra sizi də işdən çıxardacaqlar. Və sizdən sonra işə gələn yeni marketinq müdürü sizin işləri pisləyib lağa qoyacaq. Özü başqa bir ekspert dəvət edəcək. Birincisi, mən öz təhsilimi Avropada almışam. Ona görə də bu işi sizdən daha yaxşı bilirəm. İkincisi, Mr. Wilson dünya şirkətləri ilə çalışmış lazımlı mütəxəssisdir. Üçüncüsü, mən sizin müdürünüzəm, siz mənim yox. Ona görə sizdən daha ağıllıyam. Dördüncüsü, əgər mənim qərarlarımla razı deyilsinizsə, ərizənizi yazıb işdən çıxa bilərsiniz. Birincisi, hamının sizin kimi xaricdə oxumağa pulu yoxdur. Və qulağında AirPod, qabağında MacBook, əlində kofe, Starbucksda ağıllı sifətlə kompüter qabağında oturmaq yaxşı marketoloq olmaq anlayışına gəlmir. İkincisi, mənim Mr. Wilson'ın biliklərinə heç bir şübhəm yoxdur. Amma bizə lazımsızdır. Üçüncüsü, insan özünə ağıllı deməklə ağıllı olmur. Dördüncüsü, əgər işə sevgim və ipotekam olmasaydı, ərizəni bugün yazıb çıxardım. Nothing personal. It's just a business. Nə ağır edin? Gərək deməzdim. Yox hala, zor dedi. O deməsəydi mən deyəcəydim. Dili acı olsa da, sözün həmişə düzündür Adil. On krasavçık. Torpaq yetişdirir də. Bəsdir, nə yaltaqlanmayın. Sözünüz vardı orada deyərdiniz. Burada dalınca danışmağa nə var ki? Sizin kimilər sözü nə vaxtında, nə də yerində deyirlər. İşdən qovandan sonra danışırsınız. Amma o düz deyir. Ənənəvi reklamcı işləmir. Vaynerlərə, video blogerlərə müraciət eləmək lazımdır. Məsələn, kimə? Məsələn, Talih Yüzbəyə var. Ya da Əlixana. Talih Yüzbəyov vaxt gələcək Azərbaycanda hər şey reklam eləmiş adam kimi Guinness-in rekordları kitabına düşəcək. Bəs Əlixan? Əlixan da rekordu təzələyəcək. Mən bilirəm nə etmək lazımdır. Amma deməyəcəm. Şirkətin adını niyə şirin su qoyublar ki? Əlbəttə. Məzələnər sənsən. Mən nə vaxt söz verib sözümü tutmamışam? Hə. Açı halı gedəcək ya ki, bir dənə yeyib içmək ləzzəti məndən sənə qonaqlıq. Hə. Özünü hörmət eləmirsən, heç olmasa telefondakını hörmət elə. Nə olub şırhaşırla danışırsan? Əlindəki şüşü qutar, danışarsan da. Dünyanın axırıdır. Gözdə yılacam sənə. Xala, nə olub? Heç olmaz. Nə olub xala? Səhər tezdən yerləri silirdim. Sizin müdürünüz əlində telefon gəldi. Ayağı sürüşdü, az qaldı yıxılsın. Ağzına gələni mənə dedi. 60 yaşım var. 6 qram ağlın yoxdur. Ona görə də xadiməsindən başqa əlindən bir iş gəlmir. Oğlum eşitsə qan düşər. Hadi dəqiqə bunu saxla.
Aa, içə Zəhmət olmasa bir dənə adır kağızı verərdi sizə. Mən mühafizə orqanlarına Mən imzanı özüm atıram, siz zəhmət olmasa işdən çıxmaqla bağlı ərizəni yazarsınız. Hörmətli həmkarlar, bugün məndən asılı olmayan səbəblərə görə işdən ayrılmağa məcburam. Sonda sizə demək istəyirəm ki, hamınızdan zəhləm gedir. Mənə heç vaxt zəng eləməyin, heç vaxt yazmayın. Ümid edirəm sizi heç vaxt heç yerdə bir də görməyəcəm. Dayıya salam verirsin. Çox sağ ol ay oğul. Sən sağ ol xala. Xala çayı sən dəmləmisən? Hə bana. Dəmləyə bilmirsən.